Avropa Gənclər Olimpiya Festivalına ev sahibi kimi Azərbaycanın seçilməsi ölkəmizə verilən yüksək dəyərdir. Bunu jurnalistlərə açıqlamasında Gənclər və İdman Naziri Azad Rəhimov deyib. Biz çox medal gözləyirik. Biz bəzi idman növlərindən böyük bir ümid bəsləyirik ki, orada da medallar olsun. Çox istəyərdik ki, biz bu festivalda 2-3 idman növündə yox. İdman növlərinin coğrafiyası da biraz geniş olsun. 4-5 idman növündən medal qazanaq. Amma yenə də ona baxmayaraq, festivalın sonuna 2 gün qalıb biz 2-ci yerdəyik, komanda və qızıl sayından və çox istəyərdik ki, bizim yığmamız, bizim komandamız Azərbaycan 5-likdən aşağı olmasın.